Vacib olan nədir? Kütləvi informasiya vasitəsi e, adi bir söz yığını deyil. Bunun içində kütlə var. Bunun içində vasitə var və bunun içində informasiya var. Baxın, informasiya var, onu çatdıran vasitə də var, amma bu kütləyə o vasitə ilə çatmır. Bəyəq dediyimiz ki, nə məlum vasitələrdən çatır. Bir çox hallarda sosial şəbəkələrdə açıq deyək, 5-ci kolon və yaxud elə düşmən Birbaşa bildiyimiz düşmən öz adı ilə söyməyə vacib deyil ki, başqa adlarla da gəlib sosial şəbəkələrdə istədiyini eləyir. Biz o 44 gündə mütəşəkkil şəkildə sosial şəbəkədə olduq, hamımız bərabər olduq və kifayət qədər də təpki göstərdik. Sonra bax o sonrakı dövür var, post-muharibə dövrü. Bu çox ciddi bir dövrdürdü. Bütün xalqların tarixində bu dövr olubdu. Biz galib xalqlarında, məğlub xalqlarında tarixinə baxsaq görərik ki, post-muharibə dövrü çox ağır və Ə, çox keç keçən bir prosesdir və bu prosesdə xüsusən informasiya vasitələri mühüm rol oynamalıdılar. Baxın, marshrut fondunun tərkib hissəsi nə idi? Avropanı təchizik cəhətdən, cəhətdən xilas etmək değildi, o əmni mənəvi cəhtdən xilas olunmaq idi. Və qalib ölkənin qalib xalqının üzərinə məsuliyyət daha çox düşür. Xüsusən də bizim situasiyada bir var böyük müharibələr, bir də var ki, bax belə lokal, regional müharibələr ki, hansı ki daha dəhşətlidir. Yeri gəlmish ki, lokal və regional müharibələrin daha böyük dəhşəti var. Çünki iddialar və hisslər çox balaca olur və biz bu müharibəyə sürükləndik. İllər ərzində buna doğru getdik. Və açıq etiraf edirəm, illər ərzində kütləvi informasiya vasitələri ilə bizə zərbə endirdilər, bizi vurdular. Və ilk dəfə idi ki, biz fərqli bir mənzərə ilə, müxtəlif dillərdə, dünyanın bildiyi, danışdığı dillərdə öz həqiqətimizi çatdıra bildik. Bu tendensiyanı davam etdirmək lazımdır. Kütləvi informasiya vasitələrinə həqiqətən bir yeni ruh gəlməlidir belə olan ruhu yüksəltməliyik. Çox şeyləri eləməli və bu bizim üzərimizə düşən vəzifədir. Qalib xalq olmaq, qalib dövlət olmaq, həm də böyük məsuliyyət olmaq deməkdir. Məsləhətli olaq, görüşərik.